Əziz şagirdlər, biz sizlərlə bugün baxırıq 2-ci sinif Azərbaycan dili Çınar yayımlarının yarpaq testinə. Səhifə 37-də test 17 dodaqlanan və dodaqlanmayan saitlər. Biz artıq bu qaydalar keçmişik. Dedik ki, dodaqlanan saitlər hansılar idi? Dodaqlanan saitlər. O, ö, u, ü. Dodaqlanmayan. A, ı, e, ə, i. Bunlar isə dodaqlanmayan saitlərimiz idi. İndi başlayırıq birincidən. Deyir, hansı şəkildəki sözdə iki dodaqlanan sait var? A variantındakı söz nədir? Qurbağa. B-də tütək. C-də isə yumurta. Bizdən istəyir iki dodaqlanan sait olsun. A-da bir dənə var U. B-də bir dənə var Ü. C-də isə 2 dodaqlanan sait olacaq. Yumurta sözünün oldu C variantı. İkinciyə baxırıq. Deyir ki, şeirin neçənci misralarında tam görünsün. Şeirin neçənci misralarında tərkibində dodaqlanan saitlər olan söz var. Bahar gəlir ellərə. Bu misrada yoxdur. A, A, Ə, İ, E, Ə, Ə. Bunların heç bir dodaqlanan deyil. Yaşıllaşır. Yaşıllaşır sözündə yoxdur. Dağ dərə. Dağ dərə sözündə də yoxdur. Açılıb. Açılıb sözündə yoxdur. Novruz gülü. O, U, Ü. Bunlar dodaqlanan. Demək, üçüncü misrada var. Sonra heyran edir bülbülü. Burada da bülbül sözündə var. Üçüncü və dördüncü misralarda deməli dodaqlanan saitlər var. Üçüncü tapşırıq. Hansı sözlərin tərkibində yalnız dodaqlanan saitlər var? Baxıram, soyuq. Bəli, yalnız dodaqlananda o da, u da dodaqlanır. Duman. Duman sözündə u dodaqlanır, amma a isə dodaqlanır. Ona görə bunu seçmirəm. Ömür. Ö də, ü də dodaqlanır. Bunu seçirəm. Oba sözündə də o dodaqlanır, a dodaqlanır. Deməli, yaşıl və göy rənglər oldu A variantı. Sonra gəldik 4-də. Hansı sözdə nöqtələrin yerinə incə dodaqlanan sait yazılmalıdır? A da olacaq akvaryum, U olur. U da qalındır, dodaqlansa da qalındır. Ona görə saymırıq. Sonra B-də nümunə olacaq Ü. Bəli, həm incədir, həm də dodaqlanandır, B variantıdır. C-də hüquq olacaqdır, U. Dodaqlanan olsa da qalın saitdir. 5-də şəkildə verilmiş söz haqqında doğru fikir hansıdır? Şəkildə nə verilib? Xoruz. Xoruz. Tərkibində yalnız dodaqlanan saitlər var. Bəli. O, U. Hər ikisi dodaqlanan. Digərlərini də bax, yenə. Sözün ilk hərfi dodaqlanan saitdir. Xeyr, sözün ilk hərfi ümumiyyətlə samitdir. Tərkibindəki saitlər incədir, incə deyil, qalındır. Oldu A variantı. 6-da. Deyir ki, verilmiş sözlərdə yalnız dodaqlanan saitlərin, yalnız dodaqlanan saitlərin altına xətt çəkilmişdirsə, hansı doğru deyil? A-da köçmək önün altından çəkilib, bəli, bu doğrudur, çünki dodaqlanan saitdir. B-də ürək sözündə ənin altından çəkilib, ə isə dodaqlanmır, ona görə bu yanlışdır. C-də uşaq unun altına xətt çəkilmişdir, bu da doğruydu. Olduğu C variantı, E-B variantı, 6-B. Oradan sayfa 38-ə baxırıq.
Sen şimdi yaç, görünsün. Yetti. Uyğunluğu müəyyən edin. İncə, dodaqlanan saitli söz. Baxıram, qonşu. Xeyr, incə saitlər yoxdur burada, dodaqlanan olsa da. Qalib. İncə sait var, amma dodaqlanan deyil. Kömür. Kömür, bəli, həm incədir, həm də dodaqlanan. Birci. İnciyə getdi, iki sözümüz qaldı indi. Qalın dodaqlanan saitli söz. Qonşu, o, u. A variantı uyğun gəlir. Həm qalındır, həm də dodaqlanır. Üçdə həm incə, həm də qalın saitli söz. Qalib. Videonun artıq çəkilməyib, ona görə yenidən çəkirəm. Həm incə, həm də qalın saitli söz. B variantı qalib. A qalın saitli. İ də incə sait. Variantımız oldu C. 8-də deyir ki, şəkildəki sözdə neçə dodaqlanan sait var? Sözümüz pomidordur. Pomidor yazılır. 2 dənə dodaqlanan saitim var. O. Variantım oldu A. Sonra 9-da. İncə dodaqlanan saitlə başlayan söz hansıdır? İlk sözüm ulduz. U ilə başlayır. U da qalın saitdir, incə deyil. C də oraq sözündə o yenə qalındır, incə deyil. B də ördək sözü olacaq. Ö, incə və dodaqlanan saitdir. Onuncu. Hansı sözdə incə dodaqlanan sait var? A variantında o, a. O dodaqlanır, amma qalındır, A deyil. C-də də U dodaqlanır, amma qalındır, C-də deyil. B variantında dünya sözündə Ü saiti həm incədir, həm də dodaqlanandır. 11-də Atalar sözündə yalnız dodaqlanan saitlərdən ibarət neçə söz var? Özcəsinə, özcəsinə sözündə ö dodaqlanır, digərlər dodaqlamır. Bizə lazımdır yalnız dodaqlananlar olsun. Quyu sözündə iki sait var, hər ikisi dodaqlanır. Quyu oldu birinci sözümüz. Qazan sözündə ümumiyyətlə dodaqlanan sait yoxdur. Özü sözündə özü, ö, ü, hər ikisi dodaqlanır. Öz sözündə seçdim. Düşər sözündə isə ü dodaqlanır, ə dodaqlanmır. Ona görə bizə lazım idi yalnız dodaqlanan olsun. Quyu və özü. İki dənə sözümüz var ki, yalnız dodaqlanan saitlərdə ibarət. 12-də də hansı cümlədə dodaqlanan saitli söz yoxdur? A-da mən futbol oynamağı sevirəm. O, u, o var burada yəni ki. B-də Günəş, elə günəş sözündə var, dodaqlanan sait. C-də vaxtın yoxdur, qədrini bilmək lazımdır. Heç bir sözdə dodaqlanan sait yoxdur. Oldu C variantı.